Qoymursunuz nə oturaq, nə duraq. İşimiz yox, gücümüz yox. Bu saat cəmatı... Bu saat cəmat məhsul vermək lazımdır. Gecə-gündüz gəlmişik, tökülmüşük bura. Sən öləcəm, bana deyirəm. Onu bilin. Get xalqına da denən, millətinə də denən, hamısına denən. Bizlə insan kimi yaşayacaqsınız, yaşayacaq. Yaşmayacaq, sən öləcəm, it kimi sizi qıracaq. Onu bilirəm. İt kimi qıracaq, bak, sənə deyirəm. Heç kəs qırmazsa, mən qıracaq. Mən qıracaq sizi. Haya bəs də əl çəkin, hayasınız, haya burnunuz əl çəkin. Haya qalxozun sədəsən, yeməyin var, içməyiniz var, neyiniz var. Yıq dənə köpək uşağı, ay uşağı. Gülmə, gülmə. Mən o adamlardan gözlər ki, yıq. Xəcərə çəkinmək vaxtıdır. Yıq onları dənənə, beqir yətlər, bəsdir də. Həl çəkin bu cəmaatdan. Bir ki, Allah çörəyinizi verir, belə çörəyinizi. Məni tanıyanları bilirlər ki, mən... Mən tək sənə demirəm, mən sənə erməni xalqının nümayəndəsi kimi müraciət edirəm. Bilirsən, çünki yaxşı da erməni xalqının nümayəndəsidir, pis də. İndi yaxşı gələk o erməni xalqına axı düz yola qarşısın. Belə eləmək olmaz. Bir tikəni biz gərək bir yerdə kəsək. Hansı tikəni? Zəhrimar olsun o tikəni ki, mən sənlə kəsəcəm. O, bursa da. Qulaq asın, zəhrimar olsun o tikəni ki, mən çəkəcəm. Acımdan ölərəm, acımdan ölərəm. Amma mənim xalqıma xəyanət edən adamdan köyə kəsmərəm. Yox, rast gələrik, kəsək mənləsə, şəxsən mənləsə. Şəxsən sənlə bəlkə də kəsə bilərəm. Şəxsən mənlə. Amma o əclahlar var, ha, məcbur eləyib, mənə gəlmişəm, əlimə axtamaq, gecə günüz buralarda adam qovuruq, deyirik, millətlə milləti vururlar, bu baş-başa, bu bayaqlılar. Fikir verirsəm, çox kəlidir, bütün dünya sizə, bütün dünya sizə kömək eləyir, gedib o verilən pulları axtamata, pulemota, topa tüfəngə verirsiniz ki, Qabaqdan 400 milyon pul hökumət bıraxıb Qarabağın üçün, yaşamaq üçün razı olmadılar. Sonra Volski gəldilər, o Qriqoryan Vaçi kəsini sədirdi. Kimdir o Qriqoryan Vaçi? Öldü getdi. Öldü getdi. Elə hamınızda Vaçi kimi qırılacaqsınız da. Nəysə, qovdular. Zada Volski. Sonra Vezirin vaxtında, yoldaş Vezirin vaxtında dedilər ki, Axtonu Respublika veririk. Razı olmadan, heç bir razı olursan, bəs nə istəyirsən? Heç bir şey. Canınıza zar istəyirsiniz, başınıza da güllə istəyirsiniz. Başqa bir şey yox. Başqa bir şey yoxdur. Allah verir bu neymətləri. Azərbaycanlılar Sumqayıtın zəhərində ölürlər. Bilirsən də onu? Gecə günü zəhərdir. Sumqayıtda nəfəs almaq mümkün deyil. Ximya zavod. Ximya zavodlarıdır. Elə dayım orada işləyir. Amma siz, amma siz oturmuşsunuz. Dünyanın cənnət köşəsində. Qarabağ bir kisdə olsun kimi. Cənnət köşəsindəsiniz. Amma buna baxmayaraq qudurursunuz. Çünki ona görə ki, yalınız artıq olur. Vaxtında ipinizi çəkən olmuyor. Ona görə qudurursunuz. Ve nadayelina. Nadayelina. Mənə də nadayel olur. Elə bir desən ki... Yesli tibə nadayela. Bunu məni niyə getirmiş edirsən? Get o alçaqlarına, uğraşlarına. Çox deyilə. Denən ki, qoy tüfəngi yerə. Get təslim ol. Get Azərbaycan qanunlarına tabi ol. Azərbaycanda Azərbaycan hökumətinin qanunu işləməlidir. Azərbaycanda Azərbaycanın bayrağı qalxmalıdır. Ölsəniz də qoymarıq Azərbaycanda erməni bayrağı qalxmalıdır. O olmayacaq. Arxayn ol, onu qoymarıq. O olmayacaq. Axırıncı. Mən bilirəm. Axırıncı küçüyünüzü də öldürəcəyik. Əgər belə getsin, əlləmək olmaz.